Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xural ə İnternet Televiziyasının həbsdə olan rəhbəri Əvəz Zeynalı və Elnur Şükürovun cinayət işi üzrə məhkəmə prosesi yekunlaşıb. Milli Az bildirir ki, bugün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əli Məmmədovun sədrliyi ilə keçirilən iclasda təqsirləndirilən şəxslər son söz deyiblər. Onlar məhkəmədən bəraət istəyiblər. Daha sonra məhkəmə müşavirəyə gedib. Müşavirədən sonra hökm elan edilib. Hökmə əsasən Əvəz Zeynalı 9 il, Elnur Şükürov isə 4 il müddətinə azadlıqdan məhrum edilib. Prokuror Əvəz Zeynalının 10 il, Elnur Şükürovun isə 5 il azadlıqdan məhrum edilməsini istəmişdi. Qeyd edək ki, Əvəz Zeynallıya Cinayət Məcəlləsinin 178-2-1-311-3-2-311-3-3-311-3-4-32-4-312-2 və 312-1. Birinci maddələri ilə ittiham irəli sürülüb.